Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Baku TV-də xəbər vaxtıdır. Günün saat 12 buraxılışı efirdədir. Studiyada Əsmər Velisoydum. Ölkədə və dünyada baş verən ən son və mühüm hadisələrdən qarşınızdayıq. Öncə saatın əsas xəbər başlıqlarına nəzər salaq. Birinci və ikinci Qarabağ müharibəsində itkin düşən Azərbaycan vətəndaşlarının sayı açıqlandı. Prezident İlham Əliyev beynəlxalq konfransın iştirakçılarına müraciət ünvanladı. İsrail İranın hücumuna cavab verəcək, Benyamin Netanyahu-dan mühüm açıqlama. Qobu qəsəbəsində təhlükəli anlar Fövqəladə Hallar Nazirliyi məlumat yaydı. Prezident İlham Əliyev itkin düşmüş şəxslər probleminin həlli, ailələrin həqiqəti bilmək hüququnun dəstəklənməsi mövzusunda Bakıda keçirilən beynəlxalq konfransın iştirakçılarına müraciət ünvanlayıb. Müraciətin mətnini Dövlət Təhlükəsizlik Xidmətinin rəisi general-polkovnik, əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının sədri Əli Nağıyev oxuyub. Bildirilib ki, 1-ci Qarabağ müharibəsi nəticəsində 30 ildən artıqdır ki, 4000-ə dək azərbaycanlı itkin düşmüş şəxs hesab olunur. Onların arasında mülki şəxslər, o cümlədən uşaqlar və qadınlar da var. 2020-ci il Vətən müharibəsində isə 6 Azərbaycan vətəndaşı itkin düşüb. Qeyd edək ki, tədbir Dövlət Komissiyası və Beynəlxalq Qızıl Xaç Komitəsinin birgə təşkilatçılığı ilə keçirilir. Ermənistan beynəlxalq humanitar hüquqdan irəli gələn öhdəliklərini pozaraq 1-ci Qarabağ müharibəsində itkin düşmüş şəxslərin taleyi və kütləvi məzarlıqların dəqiq yeri haqqında məlumatları təqdim etməkdən imtina edir. Ermənistan törətdiyi bütün cinayətlərə görə üzr istəməlidir. Bu fikir isə Prezident İlham Əliyevin iqlim dəyişikliyi və insan hüquqları, ambusmanların və milli insan hüquqları təsisatlarının rolu mövzusunda təşkil olunan beynəlxalq Bakı forumunun iştirakçılarına müraciətində yer alıb. Münaqişə bitsə də xüsuslar olsun ki, Ermənistanın 30 illik hərbi təcavüzünün ağır fəsadları hələ də davam edərək insanların həyatını və ətraf mühitə böyük təhlükə yaradır. Ermənistan uzun müddət işğal altında saxladığı ərazilərimizdə ekosit, urbisit, kultursit törədərək torpaqlarımızı və çaylarımızı çirkləndirmiş, zəhərləyib, meşələrimizi məhv edib, şəhər və kəndlərimizi dağıdıb, habelə burada çoxsaylı minalar bastırıb. Eyni zamanda xalqımızın bəşəri əhəmiyyətə malik mədəni irsi dağıdılıb, dini mədəni abidələrimiz yerlə yeksan edilib, deyə dövlət başçısı bildirib. Əlahidə Ümumqoşun ordunun hazırlıq planına əsasən artilleriya bölmələri ilə nümunəvi döyüş atışlı taktiki təlim keçirilib. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Bildirilib ki, bölmələr həyəcan siqnalı ilə daimi dislokasiya məntəqəsini tərk edərək cəmləşmə rayonuna çıxarılıb. İcra olunacaq fəaliyyətlər xəritə üzərində dəqiqləşdirilib, yaranmış taktiki şəraitə uyğun qəbul edilmiş qərara əsasən zabitlərin məruzələri dinlənilib. Bölmələr marşrut üzrə müxtəlif maneələri dəf edərək atəş mövqelərinin tutulması, döyüş texnikası və artilleriya qurğularının döyüş vəziyyətinə gətirilməsi üzrə fəaliyyətləri icra edib. PUA bölmələri ilə qarşılıqlı əlaqədə şərti düşmənin yerüstü hədəflərinin koordinatları təyin olunub. Praktiki atışlar zamanı planlı və plandan kənar hədəflər dəqiqliklə məhv edilib, təlimdə yüksək peşəkarlıq nümayiş etdirilib. Hər şey məhz 2020-ci ilin 27 sentyabrından başladı. Səbri tükənən Azərbaycan xalqı öz torpaqlarını işğaldan azad etməkdə qərarlıydı. Elə buna görə də Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə ordumuz bütün istiqamətlərdə əks hücuma başladı. 4 il öncə, oktyabrın 2-sində Vətən müharibəsinin 6-cı günü nələrlə yadda qalıb bunu xronologiyadan biləcəksiniz. Oktyabrın 2-si, əsrə bərabər olan 44 günün 6-cı günü. Hər millət taliyyə üçün öz qılıncına güvənməlidir, deyib Alman dövlət xadimi Otto von Bismarck. 44 günlük müharibə zamanı bu güvəncin əbəs yerə olmadığını sübuta yetirən Azərbaycan ordusunun qılıncı düşmənin başına elə kəsdi ki, onlar uzun illər belə onun təsirindən çıxa bilməyəcəklər. Adını dünya hərb tarixinə yazdıran silahlı qüvvələrimiz düşmənə elə sarsıdıcı zərbələr endirdi ki, erməni hərbçiləri nəinki öz mövqelərini, hətta döyüş bayraqlarını belə qoyub qaçırdılar.
Təəccüblü deyil ki, müharibənin 6-cı günündə Ermənistan Silahlı Qüvvələrinin 193-cü Desant Həmlə Taborunun döyüş bayrağı da Azərbaycan əskərinin ayaqları altındaydı. Düşmən ordusunun əsas logistik, hərbi sursat ambarlarından vurulan ciddi zərbələr isə onların müqavimətlərini əsaslı şəkildə sarsıtmışdı. Zərbələr nəticəsində Ermənistan ordusunun yüksək dağ zirvəsində yaratdığı dayaq məntəqəsinə silah-sursat çatdıran təminat vasitələri və döyüş texnikaları məhv edilmişdi. Ağdərə istiqamətində su qovşan ətrafındakı hakim yüksəkliklərin düşməndən azad edilməsi ilə isə Qarabağın hər yerində tezliklə bayrağımızın dalğalanacağı ümidləri artdı. Mənim dayandığım post əvvəllər düşməndə idi. İndi hal-hazırda buranı almışıq. Qanımız, canımız bahasına qoruyuruq. Və daha da irəliyə getməyə hazırıq. Yaxında Qarabağda öz bayrağımızı taxacaq. Cəbrayıl Füzuli istiqamətində qoşunlarımız düşmənin müqavimətini qıraraq onları geri çəkilməyə məcbur edərək irəlilədi. Ermənistan isə Azərbaycanın mülki əhalisinə qarşı geniş miqyaslı terror aksiyalarını törətməkdə, ağır artilleriya və raket qurğularından istifadə edərək mülki əhalini hədəf almaqda israrlı idi. Düşmən müharibənin 6-cı günündə də terrorist mövqeyindən əl çəkmədi. Ermənistan ərazisindən Şəmkirin Toçka-U raket, işğal olunmuş ərazilərimizdənsə Ağdam, Bərdə, Tovuzun yaşayış məntəqələrinin ağır artilleriya atəşinə tutulması heç bir beynəlxalq normalara, mənəvi çərçivəyə sığmırdı. Ermənilərin qeyri-insani hərəkətlərinin mahiyyəti 44 günlük döyüşlər zamanı dövlət başçısının beynəlxalq media müsahibələrində faktlarla ortaya qoyuldu. Oktyabrın 2-sində Əl-Cəzirə televiziya kanalına müsahibəsində Prezident İlham Əliyev təcavüzkarı dəstəkləyən ölkələrə də açıq şəkildə mesaj ünvanladı. Bugün ermənilər hər yerdə yaşayırlar. Onlar Fransada yaşayırlar, onlar Amerikada yaşayırlar, onlar Rusiyada yaşayırlar, onlar Yaxın Şərqdə yaşayırlar. Qoy onlar öz müqəddəratlarını həmin ölkələrdə istəsinlər. Qoy Qarabağa öz müqəddəratını təyin etmə vermək istəyən ölkələr öz torpaqlarının bir hissəsini Dağlıq Qarabağdan olan ermənilərə versinlər, onları qəbul etsinlər və orada onlara öz müqəddəratını təyin etmə hüququ versinlər. Onda baxaram, onların reaksiyası necə olacaq. I would see what would be their reaction. Azərbaycan diplomatiya cəbhəsində də döyüş meydanında da düşmənə sarsıdıcı zərbələr endirməkdə davam edirdi. Burada dronların, pilotsuz uçuş aparatlarının əvəz olunmaz üstünlüyünü xüsusi qeyd etmək lazımdır. O dronlar ki, 44 günlük vətən müharibəsində düşmənin qorxulu kabusuna çevrilmişdi. Baku News-a baxırsız, İran İsrailə raket hücumlarının başa çatdığını açıqlayıb. Bu barədə ölkənin Xarici İşlər Naziri paylaşım edib. O, İsrailin ölkəsinə hücum edəcəyi təqdirdə İranın necə cavab verəcəyini də aydınlıq gətirib. İranın İsrailə raket hücumu başa çatıb, lakin İsrailin cavab verəcəyi təqdirdə yeni hücum daha güclü olacaq. Bu barədə İranın Xarici İşlər Naziri Abbas Ərakçı X-dəki hesabında bildirib. Onun sözlərinə görə, İran Qəzzada atəşkəs gözlədiyi üçün İsrailə hücumunu 2 ay təxirə salıb. Qeyd eləyək ki, bu yaxınlara dək İsrail İrana dəfələrlə xəbərdarlıq edib ki, miqyasından asılı olmayaraq öz ərazisinə istənilən hücuma cavab verəcək. İranın nüvə və ya neft infrastrukturuna birbaşa zərbələr endirəcək. Məsud Pezeşkiyan da İsrailə hücumla bağlı açıqlama verib. O, bu hücumun İranın qanuni hüquqlarına əsaslandığını qeyd edib. Dövlət başçısı başqa hansı məqamlara diqqət çəkib? İzləyək. İranın İsrailə raket zərbələri ölkənin qanuni hüquqlarına əsaslanıb. Bunu İran prezidenti Məsud Pezeşkiyan X-dəki hesabında bildirib. Bu addım İranın maraqlarını və vətəndaşlarını müdafiə etmək üçün atılıb. Netanyahu bilməlidir ki, İran müharibəni qızışdıran deyil, lakin istənilən təhlükəyə qarşı qətiyyətlə dayanır. Bu gücümüzün yalnız kiçik bir hissəsidir. İranla münaqişəyə girməyin, deyə Pezeşkiyan vurğulayıb. O, həmçinin İsrailin toxunulmaz olmadığını və dəmir qübbə sistemlərinin aşıla bildiyini göstərdiklərini deyib. Bizim hökumət qərbə və hər kəsə açıq şəkildə bildirdi ki, biz sülh və qarşılıqlı hörmətə dayanan əməkdaşlıq istəyirik. Qərb ağaları siyonist rejimi dayandırmadı. İran nüvə proqramını da müzakirə etməyə hazırdır. Təhlükəsizliyimizə qarşı heç bir təhdidi cavabsız qoymayacağıq. Əgər qərbin siyasi iradəsi varsa, İsraili dayandırsın. İsrail Amerika Birləşmiş Ştatları olmadan təhlənə bilər, deyə Pezeşkiyan bildirib.
İranın hücumundan sonra İsrailin baş naziri açıqlama verib. Benyamin Netanyahu raket zərbələrinin qarşısının alındığını bildirib. O, həmçinin rəsmi Tehranın böyük səhv etdiyini açıqlayıb. Baş nazir qarşı tərəfi də təhdid edib. Ezrahi İsrail, bəfətəx dvaray, ani şoləx tənxumim, ləmişbəxot nirçəxəyə piqua nifşa bəyafu. İran yenidən yüzlərlə raketlə İsrailə hücum etdi. Bu hücum uğursuz oldu. İsrail dünyanın ən qabaqcıl hava hücumundan müdafiə sistemi vasitəsilə bunun qarşısını aldı. Mən ordumuzu təsiri nailiyyətinə görə təbrik edirəm. Mən həmçinin Amerika Birləşmiş Ştatlarına müdafiə səylərimizə verdiyi dəstəyə görə təşəkkür edirəm. İran bu gecə böyük səhv etdi və bunun əvəzini ödəyəcək. İrandakı rejim bizim özümüzü müdafiə etmək əzmimizi və düşmənlərimizdən qisas almaq gücümüzü anlamır. Biz qurduğumuz qaydaya sadiq qalacağıq. Kim bizə hücum etsə, biz də onlara hücum edəcəyik. Şər qüvvələrlə mübarizə apardığımız hər yerdə bu belədir. Qəzza, Livan, Yəmən, Suriya. İran üçün də belədir. Biz hər yerdə şər qüvvələrə qarşı mübarizə aparırıq. Qobu qəsəbəsi ərazisində hərbi sursatlar aşkar edilib. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, Nazirliyin minalardan təmizləmə üzrə çevik qrupu hadisə yerinə cəlb edilib. Hüquq mühafizə orqanı əməkdaşları ilə birgə ərazidə müvafiq təhlükəsizlik tədbirləri görüldükdən sonra hadisə yerinə baxış zamanı aşkar edilmiş sursatların döyüş tətbiqinə yararlı 5 ədəd F1 əl qumbarası, 5 ədəd partladıcı, 5 ədəd 9 mm-li sursat, 25 ədəd 7,62 mm-li sursat, 1 ədəd güllə sandığı ilə birlikdə avtomat və 1 ədəd güllə sandığı ilə birlikdə Makarov tipli tapanca olduğu müəyyən edilib, sursatlar ərazidən götürülərək kənarlaşdırılıb. Qarabağda aparılan abadlıq quruculuq işləri çərçivəsində əsas işlərdən biri də bu ərazilərə yeni avtomobil yollarının çəkilməsidir. Onların içərisində Əhməd Bəyli, Füzuli, Şuşa yolu xüsusi diqqət cəlb edir. Hətta bu layihə dünya üzrə birinci yerə layiq görülüb. Bu barədə Avtomobil Yolları Dövlət Agentliyi məlumat yayıb. Əhmədbəyli Füzuli Şuşa avtomobil yolu layihəsi dünya üzrə innovativ inşaat metodologiyası nominasiyasında birinci yeri tutub. Belə ki, 2024-cü il Avropa və Mərkəzi Asiya regional mükəmməllik mükafatlarına təqdim edilən Əhmədbəyli Füzuli Şuşa avtomobil yolu layihəsi Beynəlxalq Yol Federasiyası tərəfindən innovativ inşaat metodologiyası kateqoriyasında qalib seçilib. Bugün Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının ərazisində icra olunan yol infrastrukturu layihələrində ümumi uzunluğu 69,1 kilometr təşkil edən 45 avtomobil tuneli, ümumi uzunluğu 13,4 kilometrə yaxın olan 463-dən artıq körpü, viaduk və yol ötürüşüsü inşa edilir. Yol infrastrukturu layihələrindən biri olan və innovativ inşaat metodologiyası nominasiyası üzrə qalib seçilmiş, uzunluğu 81,7 kilometr təşkil edən birinci texniki dərəcəli Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunda da 11 körpü, 7 tunel və 9 viaduk inşa edilib. Diqqətə çatdırılıb ki, viadukların tikintisi zamanı aşırım qəliblərinin üfüqi sürüşdürülməsi üsulu ilə betonlanma işləri yerinə yetirilib. Avropa Yollar Konfederasiyasının baş katibi olaraq sizi Beynəlxalq Yol Federasiyası tərəfindən təltif olunmağınız münasibəti ilə təbrik edirəm. İcra etdiyiniz layihələr çox təqdirə layiqdir və əminəm ki, yol infrastrukturu sayəsində ölkənizdə görə biləcəyi müsbət işlər kifayət qədərdir. Azərbaycanda icra olunan müasir yol infrastrukturu layihəsi haqqında öz fikirlərimi bildirmək istərdim. Qeyd etməliyəm ki, burada bizə təqdim olunan layihənin önəmli cəhəti odur ki, bu layihə vaxtında və yüksək standartlarla icra edilmişdir. Bizə məlum olan qərb standartları üzrə icra edilmiş bu layihə, Avropa və Asiyanın birləşməsində yol qovşağı funksiyasını icra edəcəkdir.
Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace Peki vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Sitinetdə 18-ci, Connectv-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda. Ailə TV-də isə IP yayımında 66-cı, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV, ITV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb bizi izləməyə davam edin. Təkrar görüşənə dək özünüzə yaxşı baxın.